Rusiya Federasiyasının hakimiyyət orqanları hər il Çeçenistan Respublikasına 300 milyard rub məbləğində maliyyə yardımı göstərir. Yenyavaz.com.ra Ruya istinadən xəbər verir ki, bunu Respublika rəhbəri Ramazan Kadırov Çeçenistan Parlamentinin sədri Magomed Davudovun Instagram hesabındakı canlı yayımında deyib. And olsun ki, biz Rusiyasız 3 ay belə dözə bilmərik. Hətta 1 ay belə. Biz Rusiya olmadan yaşamayacağıq. Əgər bizə başqa bir şey təklif olunursa, bizə iqtisadi model yazsınlar. Allah bizə yaşamaq və inkişaf etmək şansı verib. Heç bir şeytanın sözünə qulaq asmayın, Kadırov bildirib. Həmin kadrları təqdim edirik.